Salam, hər vaxtınız xeyir olsun dəyərli izləyicilərimiz. Salamlayırıq hər birinizi Logos'un canlı efirindən. Bildiyiniz kimi Logos artıq bu gündən etibarən sizlərin görüşünə canlı efir vasitəsilə gələcək və canlı efirimi mən artıq həmkarım Əli Nağıyev ilə birlikdə sizlərə təqdim edəcək biz Logos verilişini. Çox sağ olun Aygül xanım. Mən də qısaca deyim ki, bütün istəkli saydığım tamaşaçıları salamlayıram. Və bir də bildirim ki, Logos adına çıxış edirik. Ona görə ki, Logos Azərbaycanda psixoloji xidmətdə nümunə təqdim edən mərkəzdir. Və mənim üçün də şəxsən uzun illərin psixoterapiya mütəxəssisi kimi çox böyük şərəfdir ki, Logosu bugün təmsil edirəm. Və bu isə həm də efirdə olmamız o deməkdir ki, biz efir vaxtı ərzində həm sizin üçün maraqlı olan mövzuları təqdim edək, həm də suallarınıza cavab verək. Qısaca sizin üçün qeyd etmək istəyirəm ki, Logosun ümumilikdə 9 filialı var, 5 filialı bölgələrdə, 4 filialı isə Bakıda yerləşir. Azadlıq filialı, Yasamal filialı, Xalqlar Dostluğu filialı və Nərmanov filialı var. Bölgələrimizdə isə Xaçmazda, Lənkəranda, Bərdədə, Gəncədə isə 2 filialımız var, yerləşir. İlk öncə verilişə başlamazdan əvvəl mən istəyirəm sizə qonağımı təqdim edim, daha sonra isə mövzumuzu sizinlə bölüşəcəyik. Bizim bugünkü qonağımız Beynəlxalq Ailə Akademiyasının üzvü, Logos Psixoloji və Nitq İnkişaf Mərkəzinin baş psixologu Elmira Mirzəyevadır. Xoş gəlmişsiniz Elmira xanım. Elmira xanım, xoş gəlmişsiniz. Mən də bir məsələn vurğulayım. Elmira xanım Logosda bir ağırlıq mərkəzidir mənəvi cəhətdən və hamımızı ətrafına toplaya bilən, böyüklüyə edə bilən bir belə deyək, xanım. Çox sağ olun. Mən də tək özümüzə yox, bütün Azərbaycan xalqına göz aydınlığı verirəm. Bu, əhəmiyyətli bir hadisədir cəmiyyətimizdə. Yəni, bilirsiniz, biz 90-cı ildən bu yana marifləndirmə işini aparırıq ölkədə. Ancaq əfsuslar olsun ki, biz hər evə, hər ehtiyacı olan insana yetə bilmirik, çata bilmirik. Ümid varam ki, bu verilişiniz həmin o boşluqları dolduracaq və elə onun da ən böyük əhəmiyyəti ondadır ki, bizim vətəndaşlarımız canlı-canlı öz suallarını bizə verəcək və biz cavab verəcək. Çox minnətdarım, bir də xatırladım tamaşaçılara ki, efir vaxtı ərzində bizə sual verə bilərsiniz. Suallarınızı gözləyirik. Psixologiyanızı sizi narahat edən istənilən mövzu bizim üçün aktualdır. Təkcə psixologiya, hətta ola bilsin, bəzi bədən ağrılarınız var ki, onlar da psixologiya bağlıdır. Buyurun, suallarınızı verin. Mən ilk öncə istəyərdim nömrəni təqdim edək. Bizim efirimizə qoşulmaq istəyənlər 404-31-10 nömrəsi ilə əlaqə saxlaya bilərlər. Şəhər nömrəsi, yəni 012 kodu ilə mobil telefonlardan yığmaq olar. Bir daha təkrar edəsək, nömrəni, yəni ki... 012-404-31-10 nömrəsi ilə əlaqə saxlayıb suallarını ünvanlaya bilərlər. Bizim bugünkü mövzumuz psixologun iş prinsipi barəsində olacaq, Elmira xanım bildiyiniz kimi. İlk öncə istəyirsiniz, gəlin insanlara biz bildirək, psixolog kimdir, psixolog nə işi görür? Çox sağ olun, çox önəmli sualdır. Bəli, psixolog kimdir? Əfsuslar olsun ki, bu sahədə hal-hazırda cəmiyyətimizdə bugünə qədər də yanlış fikirlər mövcuddur. Yəni, psixolog, psixiatr, psixoterapevt, Allah eləməmiş ekstrasens, mən nə bilim, daha da başqa-başqa insanlar özlərini psixolog kimi təqdim edirlər. Mən konkret demək istəyirəm ki, psixolog, ali psixoloji təhsilli mütəxəssisdir, lakin ali psixoloji təhsil belə burada yetərli deyil. Çünki hər bir özünə hörmət edən mütəxəssis müəyyən metodikalar öyrənir, müəyyən treyninglərdən keçir, öz şəxsi inkişafından məşğul olur. İnsanlardan isə xahişim budur ki, psixologa müraciət edəndə ilk növbədə onun təhsili ilə maraqlansınlar. Keçdiyi ixtisas artırma kurslarla maraqlansınlar və üstəgəl, onun işinin nəticələri ilə maraqlansınlar. Yəni, elə bir insanlar tapsınlar ki, o desin ki, bəli, mən Əli həkimin yanına getdim və mən sağaldım, mən nəticə gördüm, Əli həkim yaxşı həkimdir. Bu sözləri hər bir psixolog haqda da eşitsinlər. Yəni, mən həkimimizi nümunə göstərdim, amma istərdim ki, bunu psixologa da desinlər. Bəli, sizin sözünüz qüvvəti, mən təkcə həkimi, həm də psixolog olma arzusundaydım, bunu da Logosda gerçəkləşdirə bilirəm. Artıq Bexterev İnstitutunun müdavimi kimi artıq təhsilimi bitirmək üzrə olduğum üçün klinik psixolog adını da öz üzərimə götürürəm rəsmi qaydada və çox düzgün buyurursun. Məsələn, tibbi həkim bazası olsa da
kurslar keçsəm də psixoloq yox, psixoterapevt həkim kimi mən çıxış eləmişəm hər zaman, amma indi artıq klinik psixoloq da deyə bilərəm özümə və sizin o psixologiya cəhbənizdə özümü görməyə başlayıram. Bu da çox logosun təbii bizə verdiyi imkanı. Ümumiyyətlə həkim və psixoloq bölgüsü var, hansı ki bu bölgüdə bölgü çox önəmlidir. Çünki biz eyni zamanda həkimlərlə də çalışırıq. Nəinki uşaqlara psixoloji dəstək, əgər nevroloji cəhətdən, psixiatrik cəhətdən hər hansı bir çətinliyi yaşayırlarsa, hər hansı bir çətinliyə düşürlərsə, bu zaman biz rahat şəkildə onları nevropatoloqa da yönləndirə bilərik. Sadəcə olaraq məni narahat edən nə idi, nüans nə idi? Keçmiş zamanlarda, yəni son illər ərzində əslində bəzi nevropatoloqlar var idi ki, onlar psixoloqları qəbul etmək istəmirdilər. Sizcə səbəb nə idi? Mən ətələb edeyim, günü bugün məsələn Instagramda mənim səhifəmdə mənə sual verən bir xanımdır ki, doktor, yoldaşım inanmır ki, söhbətlə də adam sağalar. O sualla bir əlavə kim qəbul edeyim? Əli doktor, ben ilk öncə sizin əlavənizə cavab verəcəm. Məsələ ondadır ki, bu biz psixoloqların günahıdır ki, biz öz peşəmizin özəlliyini, gözəlliyini xalqa çatdıra bilməmişik. Vacibliyinə. Yəni, marifləndirmə işi bu sahədə çox zəifdir. Baxmayaraq ki, bəli, bizim məsələ Logos təşkilatımız belə gözəl bir jurnal buraxır, nəfis bir jurnal buraxır. Bu da çox azdır. Çünki jurnal da hər bir regiondakı kəndə, evə çatdırılmır. Ancaq bu veriliş, yenə deyirəm, çox önəmlidir. Şəxsən mən bunu çox yüksək qiymətləndirirəm. İlk öncə siz psixoloq, psixoterapevt sahəsinə bəli toxundunuz, onu deyim. İstəyirəm ki, hamı bilsin ki, psixoterapevt o mütəxəssis adlanır ki, onun ali tibbi təhsili var. 3 illik psixiatrik təhsil var, yəni psixiatrdır. Tibbi psixiatr. Bəli, psixiatrdır və üstə gəl 3 il psixiatr kimi bu insan fəaliyyət göstərib və bundan sonra isə 2 illik psixoterapevtlik, yəni ikinci ali təhsilləri psixoterapevtlik kursunu bitirir. Bundan sonra o insan özünü psixoterapevt adlandıra bilər. Bu da yenə mütəxəssislərin səhvidir. Çünki mən ara sıra mətbuatda da görürəm, sosial şəbəkədə də görürəm. Dünən qondarma bir institutu qutarmış bir gənc özünü psixoterapevt kimi qələmə verir. Bu düzgün deyil. Qaynaqlanma səbəbi Avropada biraz fərqli yanaşma var deyə. Bəzən bizim psixoterapiya məktəbdə Avropadan kök alır, budaq alır. Məsələn, mən təhsil aldığım Bexçerev İnstitutu Rusiya məktəbidir, köhnə Sovet məktəbidir. Onun yanaşması bizə daha yaxın və doğmadır. Həkim olmayana psixoterapiya demirlər. Amma Avropada bildiyimə görə psixoterapiya sözü qeyri-həkimlərə də aid edilə bilir. Ola bilsin, buradan gələn havadır, amma biz Azərbaycanda bunu ayırmalıyıq. Niyə? Çünki, məsələn, mən həm də dərman yazmaq ixtiyarım var. Amma tibbi təhsil olmayan insanın dərman yazmaq ixtiyarı yoxdur pasiyentə. Əli doktor, ən pisi də budur ki, hal-hazırda, məsələn, bəzi psixoloqlar var ki, biz eşidirik və buna çox təəssüflə yanaşırıq ki, onlar dərmanda yazırlar və yaxud da heç bitirmədiyi universitetin adını, bəli-bəli, tibbi təhsilə olmadığı halda və heç bitirmədiyi uzmanlıq sahəsini belə almadığı psixoloji tərəfdən özünü klinik psixoloq da adlandırır və yaxud da o qədər müşahidə edirik, valideynlər bizə yaxınlaşırlar və bildirirlər ki, baxın, mənim uşağımı mən həkimə apar Həkimin yazdığı dərmanı, psixoloq dedi, bu dərmanı dayandır, əvəzində get başqa dərmanı yaz. Biz bu kimi hallarla rastlaşırıq və biz bugün bu kimi hallara çox təəssüf edirik. Mən bir də xatırladım tamaşaçılara özür istəyirəm hər ikinizdən ki, efirə zəng etmək imkanınız var. Yəni, tutmuş xəyanət və qısqançlıq mövzusundan ta ki, nevrozların formalarına qədər sizi narahat edən həyatdan, küskünlükdən, ta təkrarlanan əl yumaq hərəkətlərinə qədər müxtəlif şikayətlər bizim sahəni əhatə edir. Onlara aid suallar uşaq və böyük sual verə bilərsiniz. Bizim Agül xanım aparıcı olsa da, mən də aparıcı olsam da, bizim də təmsil etdiyimiz əsas bazal sahələr var. Məsələn, Agül xanım çox profesional uşaq psixologiyası mütəxəssisidir. Elmir xanım hər sahədə sizə cavab verə bilər. Mən də öz tərəfimdən təbii cavab verməyə çalışacağam. İlk zəngimiz var amma studiya. Etiraz eləmişsinizsə? Aygül xanım, mən sonra sizin sualınıza cavab verəcəm. Üzürü hesab edin. Əgər etiraz eləmişsə, gəlin. Alo deyək. Bəli, buyurun. Alo. Bəli. Salam xanım. Salam. Adınızı səsləndirəcəksinizsə səsləndirin, yoxsa anonim danışaq. Buyurun. Mənim adım xanımdır. Bəli, xanım. Mənim bir oğlum var, 28 yaşı var. O uşaqlıqdan biraz əmzikdən də gec ayrıldı. Sonra da barmağın əmdi. İndi heç cür onu tərgidə bilmir. 28 yaşında tərgizə bilmir, barmağında, elə mi?
Aynı fikirləriniz varsa buyurun. Sualınız varsa deyin. Siz deyirsiniz ki, əmzikdən gec aralanıb. Mən əsasən bilmək istəyirəm ki, dırnaq yemə vərdişi və yaxud da barmaq əmmə vərdişi nə zamandan yaranıb? Ən önəmlisi isə bərabərində başqa bir problemlər də özünü göstərirmi? Məsələn, əlində nə isə tutub saxlamaq istəyi olurmu? Daima bir şeylə məşğul olmağı sevirmi? Bu kimi hallar özünü göstərir. Elə bir problem yoxdur, biraz əsəbidir. Ha, ailəlidir mi xanım? 28 yaşı var. Ailə qurmayıbdır. Əsəbilik nədə özünü göstərir? Baxın, Elmira xanım da burada da eşidir, biz hamımız eşidəyiz. Əsəbilik nədə özünü göstərir? Nəyin ilki əsəbidir? Yəni, məsələn... Hər şey əsəbləşir, elə bir ki, bir uzə vermir. Qışqırıb bağırmır, amma rəngindən, ruhundan görürəm ki... Ha, onu bir ana kimi siz istəyiriz. Nə vaxtdan belə dəyişiklik, əsəbilik var? Həmişə mi belə olub? Həmişə belə olub. Yuxu problemləri varmı? Gec yatsın, səhər, gec oyansın və yox, tez... Yox, normalını yatır, vaxtında da durur. Aydın, işlə, güclə, bir işlə məşğuldur mu? İşləyir, yaxşı, normal işi var. İşləyir, normal. Amma barmağını sormaq, gün ərzində barmağını sorur, ya yox, belə... Yox, gecə yatanda eləmir. Bir də görürsən ki, gecən bir aləm görəm ki... Mən bir də sizə bir sualım alamaq istəyirəm. Bu həmin davranışı, əsasən gün ərzində stresli bir gün keçirdirsə, o zaman müşahidə edirsiniz? Ancaq gecələr deyəsən. Yox, yox, adətən elə olur. Ancaq gecələr. Biz niyə bu qədər sual veririk? Çünki bu hər hansı bir mənim aləmdə psixi patologiya göstəricisi yox. Ola bilər. İkinci də amma təşviş pozuntusunun bir alamət ola bilər. Sualınız yoxsa ayrıq və ki, xəttdən tamaşaçımızı fikirlərinizi deyəsiniz. Buyurun. Ayrıq mı xəttdən? Çox sağ olun, efirdən dinləyəcək səfir vasitəsilə bizi. Buyurun, Elmir xan, bəlkə siz bizə paylaşın fikirlərinizi. Nə düşünürsünüz bu ilə? Bilirsiniz, hər halda burada psixi pozunluq göz qarşısındadır. Yəni, düşünürsünüz ki, alamət var. Yəni, bu yaşda bu normal deyil və bunu mən ilkin uşaqlığın psixi travması kimi adlandırardım. Ancaq təbii ki, yaxşı olar ki, xanım öz oğlu ilə gəlsin və biz onu müayinə etdikdən sonra dəqiq vəziyyəti aydınlaşdıraq və təbii ki, ona dəqiq cavab verə bilək. Amma əsasən 28 yaşında hələ də barmaq yemə halları davam edirsə, bu eyni zamanda generalizə olunmuş təşviş pozuntularının da əlaməti sayıla bilər. Amma dediyimiz kimi, yalnız bir dənə nüansdan və bir neçə sualdan biz dəqiqliklə sizə deyə bilmərik ki, 100% sizin oğlunuzda generalizə olunmuş təşviş pozuntusu və yaxud da ki, obsesiv-kompulsiv pozuntunun bir əlaməti. Yəni, bunu biz bir əlamətdən deyə bilmərik, amma dediyimiz kimi generalizə olunmuş təşviş pozuntusunun əlaməti sayıla bilər. Baxın, belə bir məqam var, özür istəyirəm. Bu, mən hər bir insan nəyəsə dayanmalıdır, söykənməlidir. Burada dinamik psixoterapiya metodları çox keçərli ola bilər. Çünki uşaq travmasından danışdınız, bugünkü vəziyyətdən danışdınız. Mən də düşündüm, sizə var bir kognitiv behavioral metod. Yəni, insanın düşüncəsini dəyişirsən, davranışını məşgələtdirsən, insanın psixologiyasını dəyişirsən. Bir də var dinamik metodlar deyilən, yəni uşağın keçmişinə, tarixinə qaytarırsan, haradasa araşdırırsan, istənilən halda bu onu özünə mani olurmu, olmurmu bu vacibdir, birinci. İkinci, bu insan özündə gərginlik varsa təşviş pozuntusundan şübhələnə bilərik. Vacib olan nədir? Bu, bunun həyat keyfiyyətini körlüyürmü? Mən barmağımı soğuramsa, o mənim gündəli həyatım qaydasındadırsa, yəni bu problem olmaya da bilər. Ona görə Elmir xanım çox düzgün buyurdunuz. Üzbəsurət sual-cavabda çox şahidin ola bilər. Bu hadisəyə uyğun olaraq bir nümunə deyim. Təxminən 3 gün bundan öncə 22 yaşında bir oğlanı anası gətirdi mənim yanıma və dedi ki, bu uşaqda özündən getmə var. 22 yaşında uşaq mı dedi? Bəli, yox, anası dedi. Anası, bəli. Və mən uşaqla yaxından tanış olduqda, psixodiagnostik müayinə apardıqdan sonra məlum oldu ki, bu uşaq 7 yaşında olanda ilandan qorxub. Aha, bəli. Və siz təsəvvür edin ki, ana təbii ki, nəticə istəyir, nəticə gözləyir. Mən ona deyəndə ki, yəni bu da, bilsiniz, nə varsa insanın həyatında, çoxsu uşaqlıqdan gəlir. Qazanılanları müalicə eləmək, qazanılara dəstək vermək, aradan qaldırmaq bu çox asandır. Amma uşaqlıqdan gələndə bu dərinlikdən, yəni valideynlərdən burada istəyərdim ki, onlar səbirli olsunlar psixologa, məsələn, evlatlarını gətirəndə. Və mən anaya deyəndə, ana bilirsiniz mənə dedi? Dedi ki, bəs indiyənə qədər mənə niyə deməyib? Niyə sizə bir dəfə ilə dedi, mənə isə demək? Dedim, bəs elə o da bizim fərqimizdir. Bəli, psixoterapiya, psixolog neytral adamdır. Elə mi, Aygül xanım? Buyurun.
Maraqlısı da budur ki, təəssüflər olsun ki, insanlar ən son hətta psixoloqa müraciət etmək qərarına gəlirlər. Yəni, hətta övladlarının belə bəzi hallarda biz müşahidə edirik, vəziyyət ağırlaşandan sonra düşünürlər ki, mən övladımı psixoloqa aparmalıyam, mən övladımı bu yerə aparmalıyam. Bir neçə gün bundan öncə biz bir təlimə qatılmışdıq və bu təlimdə 34 yaşında bir pasiyent də qatılmışdı eyni təlimə və onun uşaqlıqdan yaranan travmanın hal-hazır ki, yaşına necə travmalar verdiyini və həmin sıxıntısına görə depresiya yaşadığını insanlara anlatanda və bildirəndə ki, bu mənim üçün daima bir sıxıntı olub, mənim üçün daima həyatımda yaşadığım problem olub, amma ailəm bunu başa düşməyib. Ailələr çox zaman olur ki, övladının problemini anlaya bilmirlər, duya bilmirlər, başa düşə bilmirlər. Çox və bu hallar təkrarlandığı anda artıq ən son məqamda, partlama məqamında sizin də müşahidələrinizdə bəlkə də baxmışsınız, görmüşsünüz öz praktik tərəfinizdə ki, insanlar gətirirlər ki, 24 yaş var, 25 yaşı var, əqli gerilikdən əziyyət çəkir, gətirirlər ki, 24 yaşı var, deyil uşağımdır. Gətirirlər ki, mən orada artıq evləndirmək istəyirəm. Bəli. Bu halda gətirirlər ki, amma əqli geri də heç bir şey edə bilmirik. Və yaxud da gətirirlər ki, mənim qızım artıq boşanma dərəcəsindədir və nevroz yaşayır. Üzüksən, bir sual da var. Gəlin elə düşünək ki, növbəti pasiyentə də vaxt ayıra bilək. Buyurun. Ayxan, mən bəlkə sualınıza qayıtmaq istəyirdim. Yəni, yenə də əhali arasında yanlış fikir var. Şoğun yanına getdim, nə oldu? Heç elə-belə söhbət elədik, gəldik. Yoldaşlar, istəyirəm biləsiniz ki, psixologun özünün iş metodları var və psixologiyanın öz metodları var. Müşahidə, müsahibə, eksperiment. Bəli, biz uşaqlarınızla və yaxud da ki, insanlarla şəkil də çəkirik, müəyyən oyunlar da oynayırıq, ondan sonra suallara da cavab veririk, söhbət də eləyirik. Yəni, biz həkim deyilik və bizim resept yazmaq ixtiyarımız da qətiyyən yoxdur. O başqa söhbət ki, biz bəli həkimlərlə bir çox hallarda paralel işləyə bilərik ehtiyac duyulan yerdə və bu zaman həddindən artıq gözəl nəticələr alırıq. Çünki elə bir sahə var ki, orada dərman müdaxiləsi mütləqdir. Ancaq biz dərman yazmırıq, bunu bir mənalı bilsin. Amma bu məqam mənə aid deyil. Mən dərman yazıram, bir tibbi baza var və istəyirəm bir məqam qeydin, növbəti suala keçəyim. Baxım, etiraz eləmişsə, məqam nədir? Baxın, əziz valideynlər, övladlarınız saçını yolursa hər gün, başını bir yerini qaşıyıb yara edirsə, hər zaman burnu qurdayıb, burnunda problem yaradırsa, buna gənc erkən yaşlardan fikir verin və bilin ki, Logos uşaq psixologiya ağırlığında çalışan müəssisədir. Bəli, biz böyük psixoterapevtlərə, psixologlar çalışırıq, amma uşaq psixologiyası Logosda ağırlıq təşkil edədiyi üçün müraciətləriniz zamanı uşaq psixologiyasının gözəl öndə gedən mütəxəssislər olduğunu nəzərə alın və uşaqlarla bağlı müxtəlif yaşlara müraciət edə bilərsiniz. Növbəti pasiyentin zənginə eşidək, istəyirsiniz və onun üzərində söhbət davam edək. Deyəsən, Günel xanım da adını gizlətməyib səfərə verə bilərik. Günel xanım, buyurun, alo. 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 Bəli, buyurun. Alo. Bəli, buyurun, eşidirik, dinləyirik sizi. Mənim 5 yaşında oğlum var. Onu məktəbə hazırlığa qoymuşam. O məktəbdə oturmur. Ağlayır ki, sən də otur, mən yazım, oxuyum. Bəli, mənə deyirsə qulaq. Amma mən siz oturun, o neyini edilərəm? Mən öncə sizə bir sualı anlamaq istəyirəm, əgər mümkündürsə. Siz övladınızı tərbiyələndirəndə hansı metoddan istifadə edirsiniz? Yəni, sözəl olaraq şantaj xarakterli, çıxıb gedərəm, sənin anan olmaram və yaxud da ki, biz səni başqa yerdən alıb gətirmişik, sən özünü yaxşı aparmasan, mən səni məktəbdə qoyaram kimi ifadələr işlədirsiniz mi? Yox, yox, yox. Yəni, mən ondan evdə də oynayırıq ki, divanda, bax, mən çöldə durmuşam, koridordayım, kuxmadayım. Sən, mən sənə evdəki kimi hiss elə deyirəm özünü. Mən qapıda gözləyirəm deyirəm, məktəbdə də. Yəni, onu heç bir şey qorxmuşam. Evdə başqa bacı qardaşı var mı? Qardaşı var. Qardaşınla da apardım, dedim, qardaşınla oturmadı. Yenə dedi ki, sənlə istəyirəm, oturum. Bu böyük uşaqdır mı, iki uşaq var? 5 yaşı var. 5 yaşı olur. Yox, 2 övlad, nəyə soruşuram, neçə övladınız var? 2 oğlum var, biri 4-cü sinifdədir. Bu kiçik tayrı da övladdan. Ona problemim olmayıb, yəni özü oturub, özü də yazıb. Mən belə başa düşürəm ki, siz övladınızı ümumiyyətlə baxçaya da göndərməmişsiniz. Bilirəm. Baxçada olur mu? Baxçaya. O, yəni, məndən ayrı qalmır da, onu heç baxçada da saxlaya bilməzlər. Mənə hətta müəllimələr dedi ki, özü
özün çıx bayraq uşağı qoydum da onu saxlayırdı məndən. Yəni sizin bağçada da olub bir söz. Bu problem ədəbiyyatlarda ana uşaq. Elmir xanım sualı var mı? Buyurun, buyurun, buyurun. Yoxdur mu? Buyurun. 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 Bu problem ədəbiyyatlarda ana-uşaq simbiozu olaraq bilinir və ana-uşaq simbiozu o deməkdir ki, övlad anadan ayrı qalmaq istəmir. Bunun səbəbində ilk başda uşaqda yaranan itirmə qorxuları dayanır və siz onu təkid eləyərək, məcbur eləyərək və yaxud da sən burada qalmalısan deyərək, həmçinin siz də eyni zamanda övladınızla məktəbə gedərək bunun problemi həll edə bilməzsiniz. Lazımdır ilk öncə uşaqdakı yaranan həyəcan təşvişini və eyni zamanda dediyimiz kimi itirmə qorxusunu korreksiya etmək. İtirmə qorxusu korreksiya olunduğu zaman, öz güvəni bərpa olunduğu zaman övladınız rahat şəkildə bağça məktəbə gedəcək. Yox, əgər bunun üzərində işləməyəcəksinizsə, o zaman bu problem daha da dərinləşəcək və ağırlaşma ehtimalı çox yüksəkdir. Təşəkkür edirik, xanım. Çox sağ olun, Elmirə xanım. Fikirlərinizi siz də paylaşın. Çünki bu sualda siz ümumi psixologiya baxışınızı, fikrinizi deyə bilərsiniz təbii ki. Deməkdir ki, mütləq uşaq psixoloqu nəyə deməlidir? Buyurun. Hər halda mən yenə də öz fikrimdə dayanıram ki, bilirsiniz, bu uşaq bugün ağlayır, məktəbə getmir, anadan ayrılmaq istəyir. Bu nəticədir. Amma bunun səbəbi var. Və bu səbəbi biz bir sualın əsnasında heç cürə cavab verə bilmərik. Yenə də psixoloqun psixoloqa müraciət etməsi və uşağın psixoloji müayinədən keçməsinə ehtiyac duyur. Və mən də təklif edirəm ki, hər iki valideyn iştirak eləsin. Və hətta psixologiyanın ümumi qanunlarına görə ailə deyilən anlayış hər evdə bir cürədir, bir sistemdir. Və bu sistemdə qaynana qaynata, yəni nənə baba da varsa, onlar da bu söhbətdə ilk görüşdə iştirak etsə pis olmazdı. Çünki evdəki mühitin uşağın psixologiyasına sizdə gözəldiyiniz təsiri var. Əli doktor, siz böyüklərlə işləyirsiniz, ola bilər ki, bu sizin üçün məqbuldur. Ancaq ümumiyyətlə istəyirəm ki, hamı bilsin ki, psixoloqlar ziyan vurma, sirri qoru, kömək et prinsipindən işləyirlər. Ona görə də valideynləri... Bir çox zamanda, ola bilər, ilkin tanışlıq zamanı valideyn otura bilər bizimlə. Əgər görsək ki, valideyndə problem var, onu ayrıca ona qeyd eləmək olar. Yəni ki, biz burada elə deyirik, biz yanlış başa düşməsinlər, düşünməsinlər ki, elə valideyn gələcək, psixolog işləyəcək, valideyn də həmişə onun yanında oturacaq. Yox, o qətiyyə yol verilməzdir. Uşaqlarla çalışıldığı zaman əslində birbaşa ailə ilə də çalışılır. O başqa söhbət, Ayguhan, o başqa söhbət. Sadəcə demək istəyirəm ki, bu yaxından yeni intiharla əlaqədər yeni yetmə uşaq gətirmişlər mənim yanıma. Və uşaq anasının yanında bir söhbət elədi. Anası çıxandan sonra və mən deyəndən sonra mən sənin sirrini qoruyacam. Təbiidir. Tamam, başqa məsələlər açıldı. Siz biz anlamadıq deyəsəm, təbiidir. Amma məsələ nədən ibarətdir? Məsələ ona ibarətdir ki, deyirəm ki, ilk görüşdə biz müşahidə etməliyik, onu da qeyd elədik ki, müşahidə edək, görək ki, bunun valideynlərdə problemi var, yoxsa yoxdur. Və bunu uşağın yanında qeyd eləməkdən getmir söhbət. Təbii, uşaqla ayrıca uşaq mütəxəssisi tək danışacaq. Əslində, eyni şey deyirik biz. Sadəcə, bir həqiqətin başqa tərəflərindən danışdıq. Bizim verilişə maraq çoxdur, Aygül xanım. Bu aslında çox sevindirici bir şey. Təbii ki, üstünlük tamaşaçılara verilməlidir. Ancaq söhbət ondan gedir ki, xahiş edirəm tamaşaçılar da nəzərə alsın ki, bizim efir vaxtımız cəmi 25 dəqiqədir və heç kəs bizdən inciməsin. Biz hamınızla görüşmək istəyəm. Qısa şəkildə bir sual da qəbul edək, etiraz eləmişsinizsə. Alo, alo. Artıq deyəsən tamaşaçımız səhv edə bilmədi və biyaqdan xəttə idi. Buyurun, bağladı. Buyurun, Elmirə xan, biz sizi eşidirik. Çünki siz qeyd elədiniz ki, psixoloqlar sirri qorumalıdırlar. Amma təəssüflər olsun ki, insanların düşüncəsində olan psixoloq tamamilə fərqlidir. Elə düşünürlər ki, biz psixoloqa getdiyimiz zaman ya bizə məsləhət verəcək, ya yol göstərəcək. Amma psixoloqun işində məsləhət verməsi, yol göstərməsi nə dərəcə doğrudur? Bilirsiniz, Aygühan, hər bir insanın həyatında inciklik, haqsızlıq, ədalətsizlik, yaxın adamını itirmə, stres, stresdən sonraki travmatik sindrom, bunlar hamısı olur. Və bilirsiniz, həyat bu insanındır. Psixoloq insanın həyatında, bax, belə bir problemlər olanda olur onun yanında, və deməli, hadisəni təhlil edir. Qərarı isə insan özü verməlidir. Seçim insanındır və heç bir psixoloq məsləhət verə bilməz.
minnettarım. Məsləhət çox minnettarım. Bir sualla bağlı verilişdən əvvəl qısaca Aygül xanım narahat olduğu məqamı dedi. İstəyirəm o sualı da mən verəm. Buyurun. Söhbət nədən gedir? Bugün cəmiyyətdə çox gözəldir ki, yüksək, ən yüksək səviyyədən bu ekstrasensorikanın avantürası, insanların aldadılmasına qarşı çıxırlar və cəmiyyət də buna qarşı reaksiya olmalıdır və cəmiyyət də bunu anlamalıdır. Elmir xanım, bir ekstrasensorla bir psixoloqun fərqini bəlkə bizə izah elə, bizə yox. Tamaşaçılarımız izah edəsiniz. Biz də sizdən pay götürək. Bilirsiniz, mən həmişə səmmi insanım və düşündüyümü deyəcəm. Mən şəxsən həyatda müşahidələrimə görə mən o ekstrasenslərin əksini ruhi xəstə olduqlarını müşahidə eləyirəm. Amma aralarında çox məntiqli fırıldaqçılar da var. O bir başqa söhbət. Yəni, mən yenə deyirəm ki, psixoloq, ali təhsilli, müvafiq sertifikatlara malik bir mütəxəssisdir və ciddi bir mütəxəssisdir. Onun iş yeri ola bilər ki, müəyyən mərkəzlərdir. Məsələn, bizim Logos mərkəzi. Siz şahidsiniz ki, ölkədə hansı əhəmiyyətli layihələri biz həyata keçirik. Uzağa getmirəm. Sabah istəyirəm saatlı vətəndaşları bilsin ki, Logosun bütün komandası, aparıcı mütəxəssisləri, hamımız sizin qulluğunuzdayıq və saat 10-dan qəbulumuz başlayır. Belə rəhbərimiz Tərənə xanım da orada olacaq. Mən də, Aygül xanım da və bütün aparıcı mütəxəssislərimiz. Yəni ki, biz əlimizdən gələni marifləndirmə sahəsində eləyirik və eləyəcəyik. Çox minnətdarım. İndi bu ekstrasensorika bağlı bir etiraz eləməsi bir fikir deyil. Məsələn, bu qaraçı fala baxanlar var da, küçədə yaxınlaşır. Bunu bir obraz kimi demək istəyirəm. Bu çox vacib məncə məqamdır. Yaxınlaşır, əlini olucunun içində baxır, deyir, sən 2 ildən sonra ailə qudacaqsan və ya filan şey olacaq. Baxın, əziz tamaşaçılarımız, insan beyni o qədər gözəl kodlaşdırma imkanları malikdir ki, biz bunu özünü təlqin ilə sübut edirik. Bir psixoterapevtlər, psixologlar bunu sübut edirik ki, insan özünü təlqin ilə çox şey edə bilər. Və əgər sən qaraçıya və yaxud hala baxana inanırsansa, istəyirik tamaşaçım, bunu hər birinizə əyani sübut edəməyə hazıram, mümkün qədər məntiqlə, ayrıca özəl, o falçının öncə görməsi sizi kodlaşdırır. Bir növə bu studiyada bir kondisioner olsa, mən onu 20 dərəcəyə qoysam, daim 20 dərəcədə otağa saxladığı üçün bizim beynimiz də inandığımız insandan aldığı informasiyanı özü üçün kodlaşdırır. Əli doktor, əslində bəzi insanların digər insanları inandırma bacarığı çox güclüdür. Təbii. Və o inandırma bacarığı güclü olduğuna görə lazım olan informasiyanı həmin insandan elə bir formada alırlar ki, sual verdiyimiz zaman ki, əslində bunların hər birini siz özünüz qeyd etmişsiniz və siz özünüz demişsiniz. Deyirlər, yox, mən deməmişəm. Özü məndən bəzi şeyləri öyrəndi. Psixoloqlar isə səbəb nəticəsiz qeyd elədiniz ki, biz səbəbi, nəticəni, yaranma dövrünü, bütün bunları araşdıraraq baxırıq. Hətta bir bunun təməlində xəyanət varsa, xəyanətin təməlini araşdırırıq ki, bir insan bir insana nə üçün xəyanət edər? Bir insan bir insanı nə üçün aldadar? Bir insanın bir insandan olan güvəni, inancı nə üçün qırılar? Çox az vaxtımız qaldı, Aygül xanım. Min dəfə sizdən özür istəyirəm. Çox minnətdarım sizə. Mən istəyirəm ki, Elmirə xanıma bircə kəlmə, bir cümlə imkan verək ki, bizə bir xeyir duasını versin. Verilişimizin ilk çıxışı defirdə, canlı yayımın ilk çıxışı defirdə. Logosun verilişi var idi defirdə. Buyurun. Çox qısa. Saniyələrimiz qalıb. Xeyirli olsun. Yenə deyirəm, biz Logos komandası olaraq bugünə qədər ölkədə psixoloji marifləndirməni necə ki öndə tutmuşuq, elə də bu xətti davam eləyəcəyik və əsas məqsəd, komanda olaraq bizim əsas məqsədimiz vətəndaşlarımızın psixi sağlamlığını qorumaq, onların daxili potensialını, meylini, marağını, qabiliyyətini aşkar etməkdir. Çox minnətdarım. Sözü sizə almağa məcburam. Yuxanda artıq bizim kimizdən birimizə söz qalıb, sənələrimiz qalıb. Mən qeyd etmək istəyirəm ki, artıq bizə ayrılan vaxtın sonuna gəldiyi çatdıq. Təbii ki, hər zaman bizim işlətdiyimiz bir ifadə var ki, sağlamlığınızı yalnız peşəkarlara əmanət etməlisiniz. Ona görə yox ki, o qədər qırağda, kənarda fəaliyyət göstərən psixoloji mərkəzlər var. Amma bir psixoloji mərkəz əgər öz fəaliyyətini genişləndirirsə və burada artıq insanlara lazımından artıq dəstəyi dəyəri verirsə, elə düşünürəm ki, bu uğur deməkdir. Növbəti görüşlərə dək. Sağ olun, salamat qalın. Mən də sağollaşıram. Hər zaman bizi eyni vaxtda izləyib sualları verə bilərsiniz. Xoşbəxt olun, sağlam olun. Sağlam olun. Həkim işini canlı olaraq izləyə bilməmisinizsə, sizə maraqlı olan hansısa məlumatları qaçırmışsınızsa, heç narahat olmayın. Xəzər Media YouTube kanalına abunə olun, həkim işini rahat-rahat izləyin.